Braziliya meşələrində yaşayan qarışqalar daşqına meylli ətraf mühitə mükəmməl uyğunlaşıblar. Özlərini boğulmaqdan xilas etmək üçün onlay ayaqlarını bir-birinə keçirərək 20 santimetr genişliyində uzun bərə meydana gətirirlər. Mexanika üzrə mühəndis David Hou bildirir ki, Qarışqalar bir-birlərinə necə keç bağlanmalarını bilirlər? Bir təsəvvür edin. Sizin 100 qarışqanız var və bu 600 ayaq deməkdir. Bu ayaqların 99% yanındakınə bağlanacaq ki, bu onların bu şəbəkəni necə yaxşı idarə etdiyini göstərir. Onların mühəndislik qabiliyyətini kəşf etmək üçün Hu və onun Georgia Texnologiya İnstitutundakı həmkarları qarışqa bərasını donduraraq onları skan əvəzi ilə təhlil edib Onlar böyük qarışqaların mərkəzdə fəaliyyət göstərdiyini, kiçiklərinin isə onlardan tutaraq hava torbaları meydana gətirərək su üzərində qalmalarını təmin etdiyini müəyyən ediblər. Alimlər deyir ki, özlərini konfiqurasiya edə bilən kiçik robotlar və ya qabaqcıl cihazlar eyni şəkildə proqramlaşdırıldıqda ortaq hədəf naminə çalışa bilərlər. Şimali Karolina Dövlət Universitetinin araşdırmacıları Hindistan qarışqaları koalisiyaları öldürdükdə yeni lideri necə seçdiklərini öyrənməyə çalışırlar. Araştırmaçı Clint Pink deyir ki, adi işçi olan bütün qadın qarışqalar turnə şəkildə döyüşlər başlatdırlar. Qarışqaları asan seçilməsi üçün rənglərlə kodladıqdan sonra Penkinin komandası bəzi işçi qarışqaların fiziki olaraq üstün olduqlarını görüblər və bu müəyyən hormonların fəaliyyətə keçməsi deməkdir. Bir neçə gün daxilində biz beyindəki dopamində dəyişikliklər görürük ki, bu həmin işçilərin də törəməklə əlaqəlidir. Qalib gələn qaraşqa yumurta qoymaq üçün yumurtalıq inkişaf etdirməyə başlayır. Eyni zamanda onun beyininin həcmi kiçilir və bütün enerjisini ürəməyə həsr edir. Onun boyu uzanır və ömrü 3 dəfə artır. Alimlər bu davranışların və sinir hormonlarının buraxılmasının genetik olduğunu deyir. Onlar yeni kəşflərin tədqiqatçılara insanlarda hormonlar və genlər arasındakı nisbəti anlamağa kömək edəcəyini düşünür.